məktublar gedir, Sosial Müdafiə Nazirliyinə, başqa idarələrə, işsizliyi ilə bağlı, cəmaatın haqsız yerə işdən çıxarılması ilə bağlı, hər məmur gəlir, deyir, mən öz komandamla gəlirəm, sən 30 il işləmişsən, mənə lazım deyilsən, mən başqa bir adam gətirirəm, təcrübəsi var, yoxdur. Bu məsələlər dövlət quruculuğunun çox mühüm sahələridir. Ona görə də mən deyək ki, və şübhəsiz ölkə əhalisi, bu açıq hamımız bilirik. Prezidentin hər bir çıxışına diqqətlə qulaq asır, hər addımını çox böyük bir rəğbətlə və sevgi ilə qarşılayır. Oradan çıxır gedir, o prezidentə xidmət eləməli olan, onun siyasətini yüksək səviyyədə yerinə yetirməli olan məmurun qapısında elə bir üz görür ki, elə bir rəftar görür ki, onda əli ağa quruyur, deyir ki, bəs necə olsun?